Hər vaxtınız xeyir olsun. Maşallah bu günləri maşınlarımız çoxdur. Xırda-xırda hamısını paylaşırıq. Deməli, keçən dəfə bir dənə başqa Corolla idi, bu da digər Corolladır. 2014-cü ilin servis Corollası. Yəni belə ildə 2014, 13, 15 bu illərdə bu civarda ala biləcəyiniz ən gözəl maşınlardan biridir. Yəni öndə olanıdır. İndi bu avtomobillərdən istifadə edənlər yəqin ki, mən dediyimi təsdiqləyər. Çox dözümlü maşınlardır. Servis. Deməli, maşının udarı vırığı yoxdur. Salonu səliqəli, start stop 174 702 kilometr yürüşdədir. Avtomat korobka, monitor qoyulub, sonra nə deyim sizə. Gördüyünüz kimi də. Səliqəli maşındır. Təkərləri əla. Çox təcili satır sahibi. Hissəsidir. Zərbəsi, vuruğu, udarı yoxdur. Kapotu da açım göstərim bakavinləri, lanjurumları. Ona da ətraflı baxasınız. Gördüyünüz kimi. Deməli 2014, qiyməti 19 000 manat. Bir də ofis haqqı. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Bu avtomobili lizinqlə, kreditlə əldə edə bilərsiniz. Eləcə də bütün avtomobillərə aiddir. Lizinq, kredit mümkündür. Sizə belə bir köməkliyimiz də deyə bilər. Məsəl üçün əlinizdə hər hansı bir avtomobil varsa, bizdə paylaşılan avtomobilləri ilkin ödəniş kimi və yaxud da yəni belə deyək də, yəni barter kimi də köməklik göstərə bilər ki, öz avtomobilinizi gətirin. Necə ki digər maşınlar bazar dəyərindən aşağı hesablanıb satışa çıxırsa, eləcə də sizin avtomobiliniz qiymətləşib sizə köməklik göstərək, istənilən avtomobili əldə eləyə bilərsiniz.